Tibbi tövsiyeler 4. Düzgün olmayan qidalanma insanda kökəlməyə meyilli yaradır. Və bu cür qidalanma oturaq həyat şəraitindən birlikdə olduqda fəsadı daha ağır olur. Qadınların kökəlməyə olan həssaslığını nəzərə alan bir sıra mərkəzlər təbliğat maşınların vasitəsilə onları özlərinə cəlb edirlər. Və onların təklifləri qidalar qadınlarda və onlardan istifadə edən hər bir kəsdə asıllıq yaradır və onlar həmin qidalardan əl çəkə bilmirlər və həmin qidalanmalar nəticəsində insanın bədənində maddələr mübadiləsi pozulur və tez bir zamanda xərçəngə yoluxmağa gətirib çıxarır. İnsan kökəlmənin qarşısını almaq üçün həm düzgün şəkildə qidalanmalı, həm də gün ərzində fiziki əməklə məşğul olmalıdır, xüsusən də piyada gəzintiyə üstünlük verməlidir. Bir şeyə nəzər almaq lazımdır ki, hər şeyi və hər vaxtda yemək olmaz. Yəni, hər şeyi yeməməli olduğumuz kimi, hər yiyiləsi şeyi də hər vaxtda yemək olmaz. Hər şeylə də birlikdə yemək olmaz. Çalışmaq lazımdır ki, bişmiş qidalarla çiğ qidalar bir-birinə qarışdırılmasın. Hər biri ayrıca yeyilsin, ayrı vaxtda yeyilsin. Çalışmaq lazımdır ki, acmamış yemək yeyilməsin və doymamış da yeməkdən əl çəkilsin və yemək yeyilərkən çoxlu-çoxlu çeynənilsin. Belə bir qida ağzın şirəsindən birlikdə ağzın şirəsinə qarışmış olur və belə bir qidanın da həzm olması asanlaşır. Ayaq üstə yemək yemək sağlamlığa zərərlidir və kökəlməyə meyilliyi artırır. Yemək yeyərkən oturmaq və bir az da qabağa əlmək lazımdır. Bu da çox yeməyin qarşısını alır. Peyğəmbərimiz buyurur ki, yeməkdən qabaq və sonra az-azıq duzdan istifadə eləmək 70 xəstəliyin dərmanıdır. Yeməklə birlikdə və yeməkdən dərhal sonra sudan heç bir şəkildə istifadə eləmək olmaz. Yeməkdən yarım saat qabaq sudan istifadə eləmək olar və yeməkdən də 1 saat, 2 saat sonra sudan istifadə eləmək olar və yeməklə birlikdə xüsusən də şirin və qazlı içlərdən istifadə eləmək olmaz. Yeməklə birlikdə və yeməkdən sonra meyvədən istifadə eləmək olmaz. Meyvədən yarım saat sonra yeməkdən və ya sudan istifadə eləmək olar. Meyvə ilə birlikdə də sudan istifadə eləmək olmaz. Yeməklə birlikdə və ya yeməkdən sonra şirniyyatlardan istifadə eləmək olmaz. Yeməkdən bir neçə saat sonra şirniyyatdan istifadə eləmək olar. Təəssüf ki, günümüzdə dəb olub. Yeməkdən dərhal sonra süfrəyə çay gəlir, zərərlidir. Yeməkdən sonra süfrəyə meyvə gəlir, zərərlidir. Yeməkdən sonra süfrəyə tort şirniyyat gəlir, bu da zərərlidir. Ya vəliyyəl afiyyə, əsəlukəl afiyyə, afiyyətə dini və dünyə vəl əxirə. Ey sağlamlıq və afiyyət əlində olan Allah, bizə dinimizdə, dünyamızda və ahirətimizdə sağlamlıq və afiyyət verir.